Ümumi Dünya Səhiyyə Təşkilatı gənclərə xəbərdarlıq edir. Biqaz xəbər verir ki, qurum gənclər koronavirusu asan keçirir düşüncəsinin yanlış olduğunu diqqətə çatdırıb. Ümumi Dünya Səhiyyə Təşkilatı mütəxəssisi Mike Ryan ötən gün Cenevrədə baş tutan mətbuat konfransında Cənubi Koreyada koronavirus səbəbiylə ölən hər 6 nəfərdən birinin 60 yaşı olduğunu qeyd edib. İtaliyada isə son 6 həftə ərzində reanimasiyaya yerləşdirilən xəstələrin 10-15 faizinin 50 yaşlılar təşkil edib. COVID-19 gənclər üçün də yaşlılar qədər təhlükəlidir. Əksəriyyət gənclərin xəstəliyi yüngül keçirdiyinə inanır. Amma bu düşüncə tamamilə yanlışdır. 30 yaşlı COVID-19 xəstələri reanimasiyada müalicə olunur. Hətta ölənlər də var. Bu baxımdan koronavirusa ciddi yanaşılmalıdır.